Salam, hər vaxtınız xeyir olsun, əziz müəllimlər. Məktəb dərsliklərindən 8-ci sinifə aid bir sınav hazırlamışam sizə. Sınağın içərisində həm sözlər, həm frazalar, eləcə də idiomlar yəni az sayda da olsa var 8-ci sinifdə bilirsiniz. Eləcə də qrammatik qaydalara aid suallar var. Suallar çətin səviyyədə deyil, sadəcə olaraq bir qədər diqqətli olmanızı xahiş edirəm və ümumiyyətlə sınağa başlamazdan öncə öyrəndiklərinizi təkrar eləsəz yaxşı olar, çünki bilirəm ki, balınız nə qədər yüksək olsa, bir o qədər motivasiyanız da artır. Uğur olsun, düşünürəm ki, bir faydası olacaq. Bəlkə də bilmədiyiniz bəzi şeyləri yenidən öyrənmiş olacaqsınız. Okey, birinci sualda bizdən boşluğa düzgün sözü qoymamızı tələb edir. Nikon fell into the water. Nikon suya yıxıldı, suya düşdü. He was very scared. O çox qorxmuşdu. Ümumiyyətlə istədiyim ki, bu cümlə məktəb dərsliyindən götürülmüş bir cümlədir. But qorxmuşdu, but amma the seal didn't attack him. Suiti ona hücum eləmədi. İndi A variantında deyir ki, unfortunately. Amma təəssüf ki, Suiti ona hücum eləmədi. Əlbəttə ki, birisi ki, düzgün deyil, belə bir şey deyə bilmərik. Hopefully, bizdə inşallah sözünə bərabərdir. Yəni, gələcək ümid ilə. İnşallah sözü də gələcəklə bağlıdır. Deyə ən çox would, will ilə yəni götürülür. Bu cümlə keçmişdədir. Yəni, gələcəyə aid bir sözü keçmişlə bağlı cümlədə işlədə bilməliyik, əlbəttə ki. Belə özü pozitiv sözdür. Amma mənasına da baxmaq lazımdır. Even if the seal didn't attack him. Hətta suit ona hücum etmədi. Bu da bir qədər mənaya uyğun gəlmir. Much to his surprise ifadəsi var 8-ci sinifdə. Yəqin ki, bunu artıq öyrənmisiniz. To my surprise, much to my surprise belə bir ifadə var. Təəccübə səbəb olaraq, bax, məsələn, burada deyir ki, much to his surprise. Ona təəccüblü gəldi ki, bax, belə deyək, ona maraqlı gəldi, ona təəccüblü oldu ki, suiti ona hücum eləmədi. Bu, özü ilə düzgün versiyadır, deyə variantı. Finally isə nəhayət ki deməkdir. Nəhayət ki, sonda nəhayət ki, balıq ona hücum eləmədi də deyə bilməliyik, əlbəttə ki. Bu ifadəni yadınızda saxlayın. To my surprise, əlbəttə ki, my şərtidir. Kiminsə, to one's surprise, hər hansı bir kiminsə təəccübünə, bax, belə bir təəccübləsi var. Yaxud da maçla da işlədə bilərik. Maç to his surprise də deyə bilərik, deyə variantı doğrudur. İkinci testdə biz düzgün söz önləri qoymalıyıq cümlələrin içərisinə. Məryəm has always had a deep love for. Bax, love for ifadəsi var 8-ci sinifin içində. Love for drawing, şəkil çəkməyə bir sevgisi olub həmişə. Dərin bir sevgisi olub. Love for. Bunu yadımızda saxlayaq. Yəni, düşə bilər. I drink a lot of water and I stay away. Bilirik ki, stay away from-la işlənər. Nədənsə uzaq qalmaq. Stay away from ifadəsində bilirsiniz. Phrasal verb-dür. I am looking forward to. To-nu bilirik. I am looking forward to. Bunu çox eşitmişik. Çünki bu, ümumiyyətlə, phrasal verb çox dərsliklərdə karşımıza çıxır. 7-ci sinifdən başlayaraq 11-ə qədər demək olar, mətnlərin çoxsunda karşımıza çıxıb. To look forward to. İndi məsələ nədir? To-dan sonra isim də gələ bilər. Amma fel gəlsə, o gerund formasında gələcək. Bax, bunu da burada qeyd sizin üçün. Deməli, olacaq to look forward to ifadəsi. Ümumiyyətlə, bu istədiyim ki, bu cümlə var. Ha, məsələn, I am looking forward to hearing you soon. Bu, özü rəsmi maillərdə sonda ən çox istifadə olunan belə deyim, ifadə cümlələrdən biridir ki, tezliklə sizdən xəbər gözləyirəm deməkdir. Və yenə də my surprise-ı burada qeyd eləmişəm. Bu da to my surprise olacaq. He won the first place. Deyir ki, mənə təəccüblüdür ki, o birinci yeri qazandı. To my surprise. Yaxud da much to my surprise-də deyə bilərik. Okey, doğru variant hansı oldu? B variantı. Deməli, love for, stay away from, forward to, eləcə də to my surprise olacaq. Üçüncü testə baxırıq. Proper words yenə istəyir, amma burada biraz oxuyub anlama tələb olunur. Cümlələri oxuyursunuz və lazım olan yerə variantlarda qeyd olan ifadələr yaxud da sözləri qoymalıyıq. He is really interested in different sea animals and whales. Dəniz heyvanları və whales, balinalarla belə deyək, maraqlanır. So he often watches documentaries about və beləliklə o sənədli filmlərə daha çox baxır. Nə haqqında ola bilər? Biz bilirik ki, bax, belə bu ifadə özü də, bu söz özü də marine life 8-ci sinifdə adı çəkilir. Dəniz həyatı, belə deyək, sualtı həyat.
Əgər balıqlarla, dənizlə maraqlanırsa kimsə, əlbəttə ki, Marine Life-la bağlı dokumentarilərə baxa bilər. Deməli, adventures maceralardır. Deyə bilərsiniz ki, bəlkə bu uyğun gəlir. Məsələn, maceralar da ola bilər. Sonra riding a motorbike, motorboat, bu uyğun gəlməyəcək. Motorlu qayıq sürmək. Slides and swings də bilirsiniz ki, bunlar yeriləcək və sürüşkənlərdir. Bu da uyğun gəlmir. Yenə də yadımızda saxlayaq ki, nəzərimizə tutaq ki, birinci Marine Life yaxud da Adventures gələ bilər. C və yaxud da D variantları ola bilər. We have taken kids to the park recently. There are many. Biz də uşaqları bu yaxınlarda parka aparmışıq. Orada çoxlu parkda nə ola bilər? Əlbəttə ki, parkda sürüşkənlər və yeriləcəklər ola bilər. İkinci deməli söz bu olacaq. You can also try. Okay, bura qədər bilmirik nəsə. Sonradan deyir ki, don't worry, narahat olma. You will have good instructions. Sənə yaxşı lazımi təlimatlar veriləcək. Və bir də biz bilirik ki, try-dan sonra bir məsdər gələ bilər. Bir də gerund gələ bilər. Məsdər o zaman gəlir ki, nə isə etməyə cəhd edirsiniz, çalışırsınız. O zaman to gəlir, to məsdəri. Amma nə isə türklər demiş, denəmə, yoxlayıb baxmaq, dadına baxmaq. Belə deyək də, yoxlayaq görək necə olur. Bax, bu mənada try-dan sonra gerund gələr. Deyir ki, sən həmçinin riding motorboat olacaq burada. Yəni qayıqlı bir motorlu bir qayıq da sürməyə yoxlaya bilərsən. Rahat olma, sənə təlimatlar veriləcək. 3D ilə həmin bax bu ifadə riding motorboat uyğun gəlir. 4-də she had some exciting in Peru. Onun Peru'da bəzi bir neçə maraqlı sərgüzəştləri. Bax, burada adventure sözü sona gəlib düşəcək. C variantı uyğun gəlir. İndi məsələn baxsaq ki, birə əlbəttə ki, burada artıq məsələn nə verə bilmərik? Riding a motorboat-u verə bilmərik. Məcburən C variantını götürür. Demək ki, həqiqətən də dəniz heyvanlarını, dəniz həyatını sevənlər marine life haqqında dokumentarlara baxmalıdırlar. Yəni bu cümlələri oxuyub gərək mənalarını başa düşək və çətin də cümlələr deyil və uyğun sözləri qoyaq. C variantı doğrudur. Dörddə. Throughout this week. Throughout bütöv, tam, ərzində, ərəfəsində, əhatə edərək deməkdir. Tam bir bugün, bu həftəni əhatə edən, bu həftə ərzində, bu həftənin bütün günləri kimi nəzərdə tutulur. Within this week məsələn də deyə bilərik. During this week eyni sinonimlərdir. Məsələn, one week later. Bir həftə əvvəl demək deyil. Except this week, bu həftədən başqa demək deyil. Some days of this week, bu həftənin bir neçə günü, xeyr, bir neçə günü, bütün günlərin əslində nəzərində tutur həmin bu ifadə. The last day of the week, həftənin sonuncu günü, bu weekend də deyil. During this week, bəli, elə E variantıdır ki, throughout this week, during this week-ə bərabərdir. Yəni, biraz cümləmiz professional, advanced səviyyədə görünsün deyə belə ifadələrdən də istifadə edə bilərik. Throughout this week 8-ci sinifin dərsində adı çəkilən isimlərdə, belə deyim, ifadələrdən, sözlərdəndir. 5-ci testə baxırıq. We were able to complete the project yesterday. To be able to ifadəsini bilirik. Can-ın ekvivalentidir və dərslikdə də dərsliyin sonunda bütün qaydaların bilirsiniz ki, izahlar var. Orada da qeyd olunub ki, can-ı verə bilmədiyiniz yerlərdə to be able to-nu verin. Məsələn, yesterday varsa, siz were able to-nu rahat şəkildə verə bilərsiniz. Əslində eyni mənaya gəlir. Biz dünən layihəni bitirə bildik, tamamlayıb qutara bildik. Ola bilər, niyə də olmasın, to-na verilibdir. I am about to leave in 5 minutes. Xeyr, bu artıq səhvdir. Çünki to be about ifadəsi var. Bu da 8-ci sinifdədir. Demişdik ki, zaman bildirən sözlər varsa, zaman bildirən sözlər varsa, biz to be about to-dan yox, to be due to-dan istifadə edirik. Yəni bu bəlkə də çoxlarınız üçün çətin gələn bir qaydadır. Əslində çox rahatdır. 2 dənə, 3 dənə şey yadda saxlayırıq ki, əgər zaman ifadələri varsa, tomorrow, next, məsələn, week, 5 minutes, 15 dəqiqəyə, 1 saata, 2 saata, 1 həftəyə belə bir ifadələr varsa, zaman bildirən sözlər varsa, orada to be due-nu verirsiniz. Amma harda ki just gördünüz, harda ki when gördünüz, orada da about to be about-nu verin. Yəni harda ki zaman bildirən söz görmədisə, rahat şəkildə ora to be about-nu qoya bilərsiniz. Yəni gələcəklə bağlı ifadələrdəndir. Okay, deməli bu yanlışdır. 2 yanlışdır, 2-ni çıxırsınız. 3-də
Several students were able passing fail. Bu səhvdə were able-dan sonra to-lu fail gəlməlidir. Gerund gəlməz. Ona görə neçədir bu? Üçdə çıxırıq. Üçdə səhvdir. I prefer drink yox. I prefer ya onlarda drinking, ya onlarda to drink. Yəni prefer özü tək işlənəndə ya to-la işlənər, to-lu bir fail ilə işlənər, yaxud da drinking verə bilərik. Yəni məstərlə də gerundan da işlənər. Amma would prefer-ni görsə, would prefer to-la işlənir artıq. Onu da bilirik. Deməli burada tək veriblər fe'li yanlışdır. They have never afford to buy. Afford to-la işlənir. Bəli, məncə elə burada ancaq bunu ifadə etmiş istəmişəm deməyi. Afford to buy a house although they have always been working. Okay. Onlar baxmayaraq ki, həmişə işləyiblər, pul ev almağa pulları çatmayıb. Yəni bir ev almağa pulları heç vaxt olmayıb. Afford da bilirik ki, məstərlə işlənən fe'llərdəndir. Doğru cavabımız oldu 1 və 5. 1-də dedik ki, to be able to-ya görə düz oldu. 5-də də afford to-la işləndi. Digər variantlar niyə səhvdir? Qeydini verdim. İzahını verdim. 6-da sözləri yenə də oxuyub anlayaraq yerinə qoyuruq. Ümumiyyətlə sizin çərçivə sənədinizdə qeyd olunub ki, kontekstə uyğun olaraq uyğun düzgün sözlərin verilməsi belə bir punkt var çərçivə sənədində. Deməli sizə düşəcək imtahana belə bir testlər görəcəksiniz, rastınıza çıxacaq. Ona görə belə deyim, çox məşq edeyim bu testlərin üstündə, çoxlu testlər işləyin, sınaqlar edeyim. People can become infected after eating. İnsanlar infeksiyaya məruz qala bilərlər. Nə vaxt, nə cür bir ət yesələr, spicy ədviyyatlı yesələr, yağlı yesələr, şirəli yesələr, yoxsa çiğ ət yesələr. Raw bilirik ki, çiğ deməkdir. Çiğ ət, raw meat. Əlbəttə ki, yəni məntiqli şəkildə biz D variantını qoya bilərik. The berries are at first green. Deyir ki, berilər birinci gilə meyvədir də bu berilər. Birinci yaşlı olurlar. Sonra isə onlar qara və nə ola bilərlər? Bunlar yağlı olmazlar əlbəttə ki, ədviyyatlı olmazlar. Juicy, okey, şirəli ola bilərlər. Soçun deyirik də şirəli ola bilər. Başqa nə verə bilərik ki, bura? As she is overweight, the doctor advised him not to eat. Not to eat. Ağır çəkili olduğuna görə, artıq çəkil olduğuna görə həkim ona məsləhət gördü ki, nə yeməsin? Əlbəttə ki, fatty food, yağlı yeməklər yeməsin ola bilər. Deməli, bizim variantımız olacaq hansı? Baxaq görək, C variantı düzdür. Bir də oldu D, raw meat. İki də oldu, deməli, C, juicy. Üçdə də B, fatty oldu. Burada bir dənə spicy artıqdır, onu artıq qoymuşdum ki, testimiz biraz challenging olsun. Amma düşünürəm ki, rahatdır. Və bir də burada bir şey diqqətinizə çatdırmaq istəyirəm ki, advice-dan sonra da fikir verdiniz ki, to məstəri gəlir. Advice özü to məstəri ilə işlənən feillərdəndir. Hətta inkarda da olsa, məstəri önünə bir not. To eat or not to eat formasında dəyişəcəksiniz. 7-ci suala baxırıq. Italian margherita pizza was... bu belə bir ifadə var, belə bir phrasal verb var 8-ci sinifdə. Kiminsə adına olmaq, kiminsə adına olmaq, kiminsə şərəfinə adlandırılmaq. Named after. Was named after Queen Margarita. Deyir ki, İtaliya kraliçasının, yəni Queen Margarita'nın adına həsr edilib, belə deyək. Pizza, Margarita pizzasının adı, yəni onun adına həsr edilib. Named after olacaq, digərlər uyğun gəlmir. Məsəl üçün, spread over, yayılma, wrap into, bükmək, cut into, kəsmək, press by, sıxılmaq, belə deyək. Yalnız C variantı uyğundur. 8-də. To cry or say something loudly and usually on a high note. Yüksək səslə qışqırmaq, belə deyək, yüksək tonla danışmaq nə olacaq? Əlbəttə ki, bu da scream. Çığırmaq, qışqırmaq mənasına uyğun gəlir. Rap bükmək, hire kirayə götürmək, yaxud da işə götürmək, koç məşqçilik eləmək, excite həyəcanlandırmaq. Yalnızca D variantı uyğun gəlir. 9-da toppings. Bu toppings ilə bağlı testdə baxdım ki, çox çaşqınlıqlar olub, amma bu özü də mətnlərin içində adı çəkilir. Sizi çaşdırmasın. Toppings dağın zirvə, ən yüksək zirvəsi deyil, o topdur. Onunla işlənir özü də, o topdur. Top ola bilər. Toppings də isə, məsələn, pizzanın üstündə düzdüyümüz ərzaqlar, yaxud da salatların üstündə tökdüyümüz, məsələn, xüsusi ədviyyatlı soslar ola bilər. Yəni, onlardır. O da B variantıdır. A substance, especially sauce or pieces of food. Bəli, pizza elementinin içindədir. Ki, pizzanın üstünü bəzədiyimiz bütün o ləvazimatlar, toppings ola bilər. Ingredients də deyirlər, əlbəttə ki. Amma sırf üstünə axırda tökülən şeylərə topping deyirlər. A topping sentence deyil. Topping, yəni cümlənin, mətnin topping sentence-i deyil, gətir. Yəni, orada top var deyil, onu götürmək.
The highest place of, yenə deyirəm, dağın yüksək zirvəsi deyil. Dağın yüksək zirvəsi topdu, bir də summit sözü var. Onu da yanınıza saxlayın, summit, zirvə. A kind of clothes that people wear, insanların geyindiyi hansısa bir paltar növü deyil. Eləcə də fast food da deyil. Yəni bu B variantıdır. Onda ruin sözünün, dağıtmaq, məhv etmək, xarabalığa çevirmək sözünün sinonimini axtarıb, o da əlbəttə ki, spoil olacaq, məhv eləmək, to spoil, D variantıdır. Invent, test bilmirəm sizə yaxındır, yoxsa ekrandan rahat görəcəksinizmi? Biraz özünüz də ekranınızı böyüdüb testi yaxından görə bilərsiniz, əgər uzaqdırsa. Invent bilirsiniz, icad eləməkdir. Hire, kirayə götürmək, yaxud da işə götürmək, observe, müşahidə eləmək, order, əmr eləmək, sifariş vermək, spoil isə məhv eləməkdir, yaxud da to destroy da verə bilərsiniz sinonim olaraq. 11-ci testdə düzgün definition-ı olan sözləri götürəcəyi, seçəcəyi. Məsələn, A variantında gales, mild winds-dir, xeyir. Gales-lar, gale-lar güclü küləklərdir. Burada isə qeyd olunub ki, mülayim küləklər. Mülayim küləklər breeze-lərdir. Breeze are mild winds, is mild winds, amma gales-lar isə olacaq nə? Strong windlər. Deməli, A yanlışdır. B də yanlışdır. Çünki burada da breeze-ə mild wind verilmək yerinə verilib ki, qısa müddətli yağış yaxud da qar, xeyir. 3-də flood. Flood daşqın da bilir. A large amount of water after rain. Yağışdan sonra ki, böyük bir su daşqını da bilirik. Bildiyimiz bu daşqın sözdür. Mild, mülayim sözdür. Colder than unusual, xeyir. Than usual. Həmişəkindən daha soyuq, xeyir. Bu deyil. Mild əksinə mülayim deməkdir. Eləcə də frost da şaxtadır. Yəni, onlar da güclü küləklər deyirlər. Doğru cavabımız oldu C variantı. 12-də. A sudden violent movement of the earth's surface sometimes causing great damage. Deməli, yerin belə deyək, dəhşətli dərəcədə anidən tərpənməsi və causing sometimes bəzən də zərər ziyana səbəb olan bir təbiət hadisəsi əlbəttə ki, bu zəlzələdir, earthquake. Avalanche oldu bu qar uçqunu, vulkanlardır, drought quraqlıqdır, disaster də ümumiyyətlə fəlakət deməkdir, amma sırf bizdən bu növünü istəyir, o da earthquake zəlzələdir. Və bilirsiniz ki, earthquake-lər sayılan isimlərdir, cəmlənə bilir. 13-cü testdə doğru propositionlar istəyir. Bilirsiniz ki, ümumiyyətlə dərsliklər doludur propositionlarla və eləcə də phrasal verblərlə, yəni xüsusi diqqət ayırın. Ümumiyyətlə, demək olar, hər unitin sonunda söz önüyə aid dərs tapşırıqlar var. Yəni sizin imtahanınıza da düşəcək. Okey. Burada da artıq cümlələri oxuyub mənaya qoymalıyıq. Seasonal temperatures are, okay, indi bilmirik ki, normaldan bu günlərdə hava temperaturu normaldan necədir? We don't normally have such colder weather in May. Bizim adətən may ayında belə soyuq havalarımız olmuyor. Soyuq havalar keçməyib. Yəni, deməli, hava indi necədir? Belə bir ardıca belə bir cümlə vermişəmsə, deməli normaldan aşağıdır. Normaldan aşağı olacaq are below. Below aşağı. Amma desəydim ki, normaldan çox isti keçir, onda above verərdi. Yuxarı, normaldan yuxarıdır temperatur. Xeyr, olacaq bir B. Sometimes the wind becomes stronger and begins to blow. Burada very high speed. Speed ümumiyyətlə sürət, ətlə işlənir. Yüksək sürətdə, çox yüksək sürətdə at a very high speed olacaq. İki deməli oldu D. Üçdə də I think she has a strong connection. Connection da with ilə işlənir. Rahat bir ifadədir bilirsiniz. Connection da with olacaq. Doğru cavabımız oldu B variantı. 14-də difficult. Needing a lot of effort and energy. Çoxlu enerji, cəhd tələb edən çətin. Baxaq görək hansı sözün definitionıdır. Accessible qəbul ediləndir. Disrespectful hörmətsiz. Odious, okay, odious elə bax bu sözün definitionıdır. Çətin, effort tələb edən, güc tələb edən, xüsusi enerji tələb edən deməkdir. Düzdür, C variantı. Unique, nadir, yeganə, unikal deməkdir. Homemade isə ev üsulu, əllə pişirilən yaxud da hazırlanan deməkdir. Deməli, oldu doğru cavab C. 15-də. Quiet and calm without any worry or excitement. Sakit, rahat, heç bir həyəcan, nigarançılıq olmadan. Bu hansı söz ola bilər? Və burada da bir diqqətinizi çatdırım ki, bilirsiniz əlbəttə, artıq öyrənmişsiniz bunları. Bu quiet sakit sözüdür. Bizdəki sakit sözünün t-sı da bax elə eynən burada da var. Amma bildiyimiz
White tamamilə isə o elə qurtaran versiyadır. Beneficial, belə deyək də, əlverişli. User-friendly, istifadəsi rahat. Rough, çətin. Kobud, qaba mənaları var. Peaceful, bəli, sülhə uyğun, sülhsevər. Free, azad, sərbəst mənalar var. Elə bu 15-dəki bu bizim ifadəyə uyğun gəlir. Sadın isə qəfil deməkdir, uyğun gəlməyəcək. D variantı elə doğru cavabımızdır. 16-da etiket means. Etiket qaydaları var. 8-ci sinifdə belə bir dərs var. Etiket qaydaları. Bu etiket qaydaları nə olan şeydir? Məsələn, national traditions deyə bilərikmi? Milli adət-ənənələr. Xeyr. The style of your clothes, sənin geyim tərzin. Xeyr, bu da deyil. Etiket qaydaları geyim tərzi demək deyil. The feeling of having a positive opinion of someone or something. Nəyinsə yaxud da kimisə haqqında pozitiv düşüncə. Xeyr, bu da deyil. A choice you make after thinking. Düşündüyüdən sonra verdiğin bir qərar. Bu da deyil. The set of rules or customs that control accepted behavior. Qəbul edilmiş davranış qaydalarından ibarət bir topludur. Etiket qaydaları, bəli, qəbul olunmuş, yəni cəmiyyət tərəfindən qəbul olunmuş və standartlar hesab olunan qaydalar toplusudur. Elə bu E variantına uyğun gəlir. 17-də a place to live, work, stay. Yaşamaq üçün, işləmək üçün, qalmaq üçün bir yer nə ola bilər? Stable bilirsiniz ki, isim olaraq tövlədir. Bu köhnə 6-cı sinifdə də öyrənmişdik bunu. Stable tövlədir. Bir mənası isə sifət olaraq dayanıqlı deməkdir. Bu uyğun gəlmir. Cave mağaradır, uyğun gəlməyəcək. Apartment yaşayış üçün bir binadır da, yəni apartman bina, yaşayış binasıdır. Orada yəni işləməklə bağlı bir definition yoxdur. Accommodation, bəli, budur. Accommodation özəl məkan deməkdir, yaşayış yeri deməkdir. D variantı düzdür. Ümumiyyətlə fərqi yoxdur. Yaşayış, qalmaq, işləmək, accommodation məkan. Office isə ofisdə ancaq işləyə bilərik, amma yaşaya bilmərik. D variantı düzdür. 18. 18-də də doğru sözü qoymalıyıq. Cümləni oxuyuruq. They our special thanks for all their efforts. Öz bütün cəhdlərinə görə, belə deyək də, köməkliklərinə görə xüsusi təşəkkürü nə edirlər? Türklər demiş, hak edirlər. Yəni qazanırlar, qazanıblar. They afford. Afford pulla nəyisə almaq, ala bilməkdir. Nəyisə bacarmaq, amma pulla, belə deyək. Pulun varsa pulun çatır, pulun çatdırmaq effortdur. Offer təklif eləməkdir. Onlar öz təklifi, xüsusi, bizim xüsusi təkliflərimizi, öz istəyəm, təşəkkürlərimizi təklif edirlər deyə bilmərik əlbəttə ki. Accept. Bax, bu expect başqadır, accept başqadır. Bax, expect bunu o dedi mən bayaqlarım sizə xüsusi diqqət tələb edən testlər var. Bu onlardan biridir. Bəlkə də bunu, məsələn, siz gözləmək, ümid etmək kimi hesab edə bilərdiniz. Məsəl üçün, biraz çaşdırmaq istəmişəm müdavimləri, müəllimləri. Amma əlbəttə ki, siz bunları gözəl bilirsiniz. Accept dan başqadır. Amma biz deyə bildiyimiz expect. Expect olsaydı qismən götürə bilərdi ki, onlar gözləyirlər bizim xüsusi təşəkkürümüzü ola bilərdi. Amma accept isə bu söz önüdür, feil deyil, söz önüdür, dan başqa, savayı deməkdir. Bu da uyğun gəlmir. Deserve, bəli, deserve elə nəyisə qazanmaq, yəni haqqı olmaq, haqqı çatmaq deməkdir. Onlar yəni haqqı çatır bizim xüsusi təşəkkürümüzə. Plan isə onlar planlaşdırırlar, yenə də uyğun gəlmir. Cümləyə uyğun söz seçməliydik. D variantı düzdür. 19-da baxırıq, yenə də sözlər var. Baxırsınız ki, ümumiyyətlə söz testləri çox salmışam. Çünki 8-ci sinifdə elə güclü qaydalar yoxdur, çətin qaydalar yoxdur. Əsas sözləri bilin. Scroll. To scroll nədir? Çevirmək. Yuxarı aşağı çevirmək. Məsələn, ekranı yuxarı aşağı edirəm. Mən məsəl üçün, bax, belə çevirirəm. Bu scrolldur. To scroll. Bu düzdür. Bizdən incorrect istəyir. Səhv variantı istəyir. Səhvləri axtaracaq. To stare. To look at something. Bu stare at özü də look at-ə bərabərdir. Gözünü zilləmək, baxmaq deməkdir. Afford. Baxın, burada bir belə bir şey var. Not to have enough money. Bu not to have demək deyil. Əksinə, to have enough money, to buy something. Bir şeyi almaq üçün kifayət qədər pulu olmaq deməkdir. Olmamaq demək deyil. Burada bir not var. İşləri korlayan bir not var. O da elə incorrect variantı gətirib çıxarır. C variantı düzdür. Bizdən incorrect istəmişdir. To howl özü ulamaq deməkdir. Long and loud call. Ulamaq, hürmək, ulamaq belə deyək. Conclude da give an end to something. Bir şeyə son vermək, yəni xülasə deməkdir. Conclude, belə deyək, nəticələndirmək, sonlandırmaq. Doğru cavab oldu C variantı, çünki öz definition-ı deyildi. 20-də
Hansı cümlədə obligation var? Və bu artıq qrammatik bir testdir. Bu qaydanı da keçdik sizinlə. Baxırsınız ki, ümumiyyətlə obligationlar var idi, bir də prohibitionlar var idi. Obligationlar, bilirsiniz ki, bizim üzərimizə düşən öhdəliklərdir, vəzifələrimizdir, bir şey etməliyik. Prohibitionlar isə qadağalardır, etməməliyik. Must, mustn't, cannot, bunlar prohibitionlar idi. Amma obligationlarımız var idi ki, have to deyə bilərik, məsələn buna, elə must-ın özündə deyə bilərik, amma müsbət mənada. Məsələn, neither of you must do it. Bu doğru cavabdır. Niyə görə? Bu neither of you elə must not-a bərabərdir. Must-ın. Sadəcə burada neither var deyə bir də xəbəri, modalı inkarda verməmişəm. Məsələn, bu özü belə bir şeydir ki, any of you must not do it. Sizin heç biriniz etməməlisiniz. Sadəcə olaraq belə bir qrammatik struktur yoxdur. Səhv sayılır. Yəni, anything, anybody bizim inkar cümlənin mübtədası ola bilməz. Önündə gələ bilməz inkarın, belə deyim də. Ona görə verməyəcək. Neither of you must elə bu özü must nota bərabər olduğuna görə obligation hesab edilmir. Biz zaten burada istəyir ki, olmasın. Obligation olmasın. Bu prohibition-dır. Etməməlisən. Bu qadağadır da. Öhdəlik deyil. İndi öhdəlikləri oxuyacağım, biləsiz ki, öhdəlik hansılardır. You have to come on time. Sən vaxtında gəlməlisən. Biz planetimizi qorumalıyıq. Sən valideynlərinə tabe olmalısın. Bütün uşaqlar valideynlərinə tabe olmalıdır, sözünə baxmalıdır. Məktəbə uniforma geyinməli, işə gecikməməli. Məsələn, bunlar hamısı nələrdir? Obligationlardır. Yəni bizim üzərimizə düşən öhdəlikdir. Harda öhdəliyi görsəz, vəzifə görsəz, etməli olduğumuz şey görsəz, bilin ki, obligation-dır. Amma harda ki qadağa var, məsələn, qırmızıda ki yolu keçməməlisən, ictimai yerdə siqaret çəkməməlisən, insanların şərəf və ləyaqətinə toxunmamalısan, təhqir etməməlisən, bunlar hamısı nədir? Prohibition-lardır, qadağalardır. Okey, doğru cavabımız oldu A variantı. 21-də. Which sentences are correct with the usage of gerund and infinitive? Bəli, gerund və infinitive demişəm sizə düzdür, amma məktəb dərsində bu ing və to kimi hesab olunur. Amma siz əlbəttə ki, artıq bu mövzuları öyrənmisiniz, çünki imtahan lazım bir şey qalıb. Gerundla və məsdərlə işlənən fellər düzgün baxaq görə düzmü veriblər, yoxsa səhvdir. Məsələn, bir də they hope, to-dan işlənir. Bəli, bir düzdür. They hope to visit us next year. Hope, məsdərlə işlənən fellərdən biridir. Bir düzdür. I cannot help biting my nails when I am nervous. Deyil, mən əsəbi olanda, gərgin olanda dırnaqlarımı yeməyi saxlaya bilmirəm. Cannot help ifadəsi var. Bax, bu kömək eləmək deyil. Cannot help özü bir bütöv bir ifadədir ki, özünü saxlaya bilməmək və bu cerrlə işlənir. Məsələn, deyirəm, o elə gülməli bir şey danışdı ki, məsələn, elə hekayə danışdı ki, özümü gülməyində saxlaya bilmədim. I couldn't help laughing olacaq. I couldn't help, məsələn, sleeping. Elə yorğun idim, yatmağımı dayandıra bilmədim, məsələn deyirəm də. Yəni, özündən sonra cevap gəlir, iki düzdür. What can I do if I am afraid of drowning? Əgər deyir, boğulmaqdan qorxuramsa, nə edə bilərəm? Afraid of sözünüdür. Sözündən onsuz da sonra bilirik ki, cevap gəlir. Doğrudur, üç də doğrudur. Will you have the opportunity to practice? Okay, practice isə gerundan işlənən fellərdəndir. Gerundan işlənəcək. Practice identifying olar. Yəni, practice-dən sonra to məsləri yox, gerund gələcək. Dörd yanlışdır. We are expected. Expect gözləmək özü elə hope, want, expect. Bunlar hamısı to-dan işlənən fellərdir ki, məsləri işlənməlidir. Burada baxırıq ki, məslər, to-suz məslər veriblər. Biz to-lu məslər verməliyik. Burada bir infinitiv veriblər, yanlış. We are expected to come and attend. Onu da yanınıza saxlayın ki, yəni iki məsdər ədlə bağlanıbsa, digərində to-nu ata bilərik. Gerundlarda atmaq olmur. ING şəkilcədə sözün özündə var. Atmaq olmur. Amma to-lardan birini göndərmək olar. Expected to come and attend deyə bilərik. Deməli, doğru cavabımız oldu. 1, 2, 3, C variantı. 22-də. The soup tasted wonderful. Link feillərimiz var. Onlardan biri taste. Dad verməkdir. Dad vermək özü sifətlə işlənir. Dadına baxmaq isə artıq dinamik feildir. Zərflə işlənməlidir. İndi burada baxırıq ki, sub dad verir. Sub dadına baxırıq deyil. Axı, bu sub dad verirsə, deməli burada link feil hesab olunur və özünə sonra sifət gəlib doğrudur. Wonderful. Bir düz. How angrily she was looking at us. O bizə necə əsəbi baxırdı. Bəli, baxmaq özü dinamik feildir və zərflə işlənər. Düzdür. Hada looks really happily. Xeyr, burada looks isə görünmək mənasındadır. Look, görünmək, look at, baxmaq.
Görünmə link fellərdəndir və sifətlə işlənir. Burada zərf verilər yanlışdır. Happy olmalı idi. She is seeming really shy. Burada da seem özü də burada görünmə mənasındadır. Amma link fellər, link fellər də davam edəcəyə düşməz. Link fellər davam edəcək zaman düşmür. Ona görə she seems really shy məsəl üçün deyə bilərdi. 4 də yanlış. 3, 4 yanlış. 1, 2 doğru. Bizdən də doğru cavab istəyib. D variantı. 23. Ok, yenə də baxırıq to be about to, bir də to be due to-yə aid bir testimiz var. Baxırıq ki, zaman anlayışı var burada, time expression var, zaman var. Zaman varsa, saat varsa, dəqiq vaxt varsa biz due to-dan istifadə edəcəyik. To be due to düzdür. I was about to go to bed when the phone rang. Mən elədir, yəni yatmağa getmək istəyirdim ki, telefon çaldı. Dedim, bayaq da dedim ki, when-i görürsə, keçmişdə olmalı bir hərəkət ola bilmədisə, yarıda qaldısa, o zaman biz to be about to-nu veririk, iki düz. I got there, ora çatdım, and everybody just was about to leave because they were... Okay, burada da həmin ifadədə hamı getmək üzrə idi. Mən də ora çatdım, amma hamı getmək üzrə idi, çünki onlar mənə neçə vaxt idi... Word tired of it. Məni gözləməklə yorulmuşdular. Ona görə də çıxıb getmək üzrə idilər. Burada da düzdür. Yəni bir zaman ifadəsi görmürük. Hətta bir just görürüksə, justdan sonra to be about to-nu verməliyik. When he was just about to leave, the earthquake started. Bu da həmin cümlədən biridir ki, bir biz elə çıxmaq istəyirdi ki, zəlzələ başladı. Çıxmaq üzrə idi. Yəni keçmişdə bir şey yarıda qalsa, baş vermədisə, o zaman to be about to-dan yenə istifadə edəcəyik. Həm də ki, ümumiyyətlə zaman ifadəsi yoxdur. Deməli, burada bütün variantlar düzdür. All of them olacaq. Correct istəyirsə all of them B variantı düzdür. 24. Baxırıq ki, burada da feilimiz var, effort. Effortdan sonra doğru feili qoymalıyıq. Bayaq da dedim, effort, pulu çatmaq, nə isə eləməyə. Effort to choose olacaq, to choose. Bax, burada bir də to choose var. Choose, choose-un keçmiş zaman forması. Bu yanlışdır, diqqətli olarsınız. To choose olacaq, seçmək. Any other way. Deməli, C düzdür. 25-də. Gerund və infinitivlə yenə də düzgün işləmiş cümlələr seçəcək. I am happy to hear that all of you have passed the exam. Sifət üstə gələn məsdər strukturdur. Bəli, sifətdən sonra məsdər gələcək. Happy to hear. Düzdür. You had better go there right now. Bəli, had better-dən sonra tulsuz feil gələr. Had better would rather tulsuz feil. Amma, deməli, o biri hansıdır? Would prefer, hə? Would prefer-dən sonra isə to feil gələcək. Your duty, deməli iki düzdür. Your duty is. Bax, sənin deyil vəzifəndir. Nəsə etmək. Sənin vəzifən heyvanları müntəzəm olaraq yedirtməkdir. Maqdır, məqdir, maq, məq, məq var, amma to yoxdur burada. Is to feed olacaq. Your duty is to feed. Your work is to study. Məsələn, sənin işin oxumaqdır. Sənin vəzifən yedirtməkdir. Məsələn, orada maq, məq var, məsələr var, amma burada to-nu görmürük, deməli yanlışdır. Helen made me laugh a lot with her son. Okay. Made-dən sonra da bu özü kompleks object strukturudur. Birinci kateqoriya feildir. Özündən sonra to-suz feil gəlib, doğrudur. The teacher told us coming feil. Teldə burada da bir kompleks object strukturu yaradıblar, amma yanlış var. Yanlışdır. Niyə görə? Çünki tel üçüncü kateqoriya feillərdəndir. Özündən sonra to-lu məsələr gəlməli idi. Gerund gəlməz. 4-5 yanlışdır. 3-4-5 yanlış, 1-2 doğru. Deməli, oldu. Bizdən nə istəyir? Incorrect istəyir. Xeyr. Incorrect istəyir. Ona görə də biz düzgünləri yox, səhvləri seçirik. 3-5 səhv. Beat yourself up. Belə bir ifadə var. İdiom var. 8-ci sinifdə beat yourself up. Özünü danlamaq, özünü tənqid eləmək. Xüsusilə də ədalətsiz şəkildə, yəni yersiz şəkildə, lazımsız şəkildə, halda, belə deyim, özünü danlamaq, özünü tənqid eləmək, özünü günahlandırmaq, belə deyim də olur, bəzən günahı üstümüzə götürürük. Beat yourself up. Bu, kick deyil, vurmaq deyil. Beat, bəli, var. Elə bir ifadə var. Beat, vurmaq ifadəsi də var. Özünü-özünü də vura bilərsin. Amma sırf bu beat yourself up ifadəsi özünü tanılamaq, özünü günahlandırmağa bərabərdir. A, düzdür. Heç digərlərini oxumuram. Video çox uzun olmasın. Ok, correct synonym pairs, synonym cütlüklərini seçirik düzgün olanlarını. Ordinary, unusual. Xeyr, ordinary, unusual var, antonim cütlüyüdür. Sıradan, yaxud da qeyri-adi. Ordinary, usual olsaydı düz olardı. Escape, appear. Bunlar da demək olar ki, antonimdilər. Qaçıb yoxa çıxmaq, belə deyək, canı qutarmaq, peyda olmaq. Qismən, yəni antonimdilər, yəni sinonim deyirlər. Chew, swallow. Çeynəməklə udmaq sinonim hesab olunmur.
Cozy, comfortable, rahat. İkisi de rahat deməkdir. Cozy də rahatdır, comfortable rahatdır. D variantı düzdür. Modern will keep, müasir yaxud da yaxşı saxlanılmış. Bu da sinonim deyil. An acquaintance. Deməli, bunu alacaq. Acquaintance daha doğrusu. Acquaintance tanış deməkdir. Tanış. 8-ci sinifdə var bu söz. A person or animal that lives in a particular place. Bu inhabitantdır, sakin deməkdir. Hər hansı bir insan, yaxud da heyvanlar da ola bilər. Məsələn, deyirik, meşənin sakinləri, meşənin belə deyirlərdi, məsəl üçün, ədəbi dildə. Yaxud da insanlara aiddir, inhabitantdır. Bu, yəni, acquaintance sözünün definition deyil. A person who is a member of particular country. Hansısa ölkənin, belə deyək də, vətəndaşı, üzvü. Bu, citizendir, vətəndaş sözüdür. Tanış sözü deyil. Is a person who you know but who is not close. Bu isə deyir ki, o adam ki sən tanıyırsan amma sənə yaxın deyil. Tanış bizə deyir, tanışımdır. Dostum, rəfiqəm başqadır amma tanışım odur ki tanıyıram. Salam, sağ olun var amma belə yaxın deyilik. O mənada elə C variantı düz gəlir. Someone who lives near you, bu neighbor-dir. Sənin yaxınlığında qalan adam, bu da neighbor qonşumuzdur. A person whom you don't know at all. Ümumiyyətlə tanımadığın deyil bir adamdır. Xeyr, tanıdığımız bir insandır. Ona görə C variantı uyğun gəlir. 29-da sometimes neynəməliyik? Burada da doğru idiomu qoymalıyıq. Sometimes the demands of and pressures. Tələblər, təzyiqlər, günlük həyatın tələbləri və təzyiqləri bizi neynəyə bilər? Overwhelming, belə deyək də, yüklənə bilərik də, artıq dərəcədə yükləyə bilər. Belə hallarda people may want, ola bilsin insanlar istəyə bilərlər ki, neynəsinlər? As a way to avoid dealing with difficulties, to dealing with difficult solutions, conflicts and responsibilities, məsuliyyətlərdən, məsələlərdən, çətinliklərdən, konfliktlərdən, yaxud da çətin situasiyalardan uzaq durmaq üçün, onların bir həlli kimi də dealing with, onların bir baş aparmaq üçün, belə deyək, baş çıxarmaq üçün uzaq durmağın bir yoldur. Nə? İnsanlar deməli, neynəmək istəyirlər qaçanda, problemlərdən qaçanda neynəmək istəyirik? Break a habit. Break a habit hər hansı bir vərdişimizi ləğv eləmək. Ondan qurtulmaq. Get rid of var. Ha, keçmiş deyəndə sizinlə. Bax, ona bərabər bir şeydir. Sındırmaq mənasında deyil, belə deyim də, qurtulmaq, azad olmaq, tərk etmək. Bax, belə deyim. Bu uyğun gəlmiş. Team up komanda qurmaq deməkdir. Bir yerə toplaşmaq deməkdir. Xeyr, bu da uyğun gəlmiş. Change mind, fikrinizi dəyişmək. Fikir dəyişmək, yəni bu cümləyə uyğun gəlməz. Shut the world out. Bax, belə bir şey keçmişik. Shut the world out. Belə deyim də, dünyadan kənarlaşmaq, problemlərdən kənarlaşmaq, bir müddəti uzaqlaşmaq. Bir də unplug var. 11-ci sinifdə unplug ifadəsi var. Unplug, o özü də bax, bu shut the world out-a bərabərdir. Unplug-ın bir mənası tokdan çəkməkdir, amma bir mənası da ümumiyyətlə kənarlaşmaq, insanlardan, yaxud da situasiyadan uzaqlaşmaq. Yəni, unplug edir sizdə, gözünüzü, qulağınızı yumursunuz, çəkilirsiniz bir kənara. Dünyadan uzaqlaşmaq bir mənası. Bax, budur. Deməli, olacaq D variantı. Düz to be open to something, bir şey açıq olmaq, bu isə başqa mənadır. Bu cümləyə uyğun gəlmir. Gəlirik axırıncı testimiz, 30-cu testimizə. Judy dreams. Dream of da ola bilir, dream about da ola bilir. Deməli, dream of, dream about. Dream in yoxdur, bax, anı çıxırıq. Sonra Judy dreams deyək ki of becoming a police officer. Of versiyə də yaxşı olar. Judy polis zabiti olmağın arzusunu edir. Teams up bayaq da çıxdı qabağımıza. Team up. To team up. Komanda yığmaq, bir yerə toplaşmaq, belə deyim. Komandasını yığdı. Deməli olacaq team up. Advance, bax, beyni çıxırıq. Anı çıxmışdıq. Team in yoxdur, deyində çıxırıq. C və yaxud da E variantı olacaq. Breath is a air taken for lungs. Deyir ki, hava, nəfəs, ciyərlər üçün udulan bir havadır. Çəkilən yox, içəri çəkilən bir hava deyə bilərdi. Ciyərlər taken in and take out. Take in, take out. Nəfəsi alırıq, havanı alırıq, veririk. İndi burada out olmadığına görə var, amma məsələn D variantı uyğun gəlmir də. Dream, teams in demədi, yaxud ona görə deyini çıxmışdıq. Deməli, uyğun gəlir ancaq hansı versiyaya? C variantı. Deməli, dream of becoming, teams up, bir də taken into. Taken into da doğrudur. Take into, take out, hər ikisi uyğun gələ bilər. Baxır ki, nəfəs almaqdan söhbət gedir, yoxsa verməkdən. Burada da C variantı yalnız doğru variantdır. Bu qədər. Düşünürəm ki,
bir faydası olacaq sınağınızın. Kanalıma da abunə olun və nə sualınız olsa şərh bölümünə yaza bilərsiniz. Sağ olun.